Misirin və Qırmızı dənizin Kuros şəhəri Şarm el-Şeyxdən hər birinizi salamlayıram. Keçən videoda Misirə səyahət öncəsi bilməli olduğunuz məsələlər barədə danışıb, bəzi məsləhətlər vermişdim. Əgər həmin videonu izləməmisinizsə, onda mütləq yuxarıya buraxdığım linkdən izləməyinizi tövsiyə edirəm. Əvvəldə də qeyd etdiyim kimi, Şarm el-Şeyx Misirin tətil bölgəsidir və qızıl qumlu çimərlikləri, rəngarəng rifləri və balıqları ilə turistləri özünə cəlb edir. Burada hətta qışda belə çimmək olar. Çünki suyun temperaturu 20-22 dərəcədən aşağı düşmür. Lakin Şarmda tətil təkcə dəniz və çimərlikdən ibarət deyil və əgər siz burada darıxacağınızı düşünürsünüzsə, yanılırsınız. Ona görə bu videoda da məhz Şarmın gəzib görməli yerləri, maraqlı turlar, ekskursiyalar haqqında danışacağam. Gəzintimizə ilk qədim şəhər yaxud Stary Gorod kimi tanınan hissədən başlayırıq. Qədim bazar adlanmasına baxmayaraq, tarixi elə də qədim olmayan bu bazar arxitekturasına görə qədim stildədir. Burada hər növdən olan məhsullar tapmaq mümkündür. Tipik şərq bazarı tərzindədir və suvenirlər, bəzək əşyaları, geyimlər, qəlyan, şirniyyat, meyvə tərəvəz və digər şərq koloritini hiss etdirəcək ab-havanı burada tapa bilərsiniz. Lakin öncədən deyim ki, bazarlıq etməyə çəkinməyin və endirim əldə etməyə çalışın. Çünki burada bazarlıq etmək adi haldır və deyilən qiyməti dəfələrlə aşağı salmaq mümkündür. Misir deyilince ağla gelen şeylerden biri de papirustur ki, onu da bu bazarda tapmaq mümkündür. وتقدر تديري فجزني في تمناتي بودت كشكا إني تطعم إني فرتيتي تكاي كشكا في تمناتي بودت جوكس كلابي شاس يا فما كذا تبولش تمناتي تشمبولش بدنا سيف سفيد سام عبيد الجوكس كلابي سعادات وتيتا جوكس كلابي بيلي كشكا Такой 2 кабель масла вот такие и свечи вот так. Через 5 минут который бахнет хороший. Здесь бахнет, да? Это дома делают? Да. Просто 2 кабель масла вот так и свечи здесь. Туда свечи кладут, да, понятно. Через 5 минут который бахнет очень хороший. Stary Gorodun ən gözəl memarlıq nümunəsi isə Əl-Səhabə məscididir. Osmanlı və Məmlük stilində arxitekturası var. Tikintisi 2016-cı ildə başa çatdığından Şarm el-Şeyxin ən yeni məscidi sayılır. Yeni olmasına baxmayaraq artıq Şarmın simvoluna çevrilib. Çünki gündüz görüntüsü ilə bərabər gecə görüntüsü ilə də turistlərin marağına səbəb olur. Məscidin içinə daxil olmaq istəsəz, özünüzlə başörtüsü gətirməyi də unutmayın.
Gəzintimizə Şarmın sahilyanı ərazisi ilə davam edirik. Hadaba adlanan bölgədə iki məşhur kafe ilə sizi tanış edəcəm. Bunlardan biri Santorini kafedir ki, dizaynı ilə, yerləşdiyi yerlə kiçik Santorinini xatırladır. Kafenin qiymətləri də münasibdir. Ona görə də həm burada Qırmızı dənizin mənzərəsini seyr edərək yeməklərin dadına baxa, həm də fotosesiya etdirib hər kəsə Yunanistanda olduğunuzu deyə bilərsiniz. Və Şarm-el-Şeyxdə çox məşhur, hamının tanıdığı, turistlərin axın etdiyi Farşa kafe. Bura o qədər məşhurdur ki, Farşada olmamısınızsa, Şarmda olmamısınız deməkdir. Santorini kafe ilə yanbayan eyni ərazidə yerləşir. Fərqli dizaynı ilə, rəngarəngliyi ilə milli ab-havanı hiss edəcəyiniz bir yerdir. Məşhurluğu səbəbilə axşam çağı insanla dolu olur və öncədən rezervasiya yoxdur. Ona görə də bir qrup tanımadığınız insanla bərabər bir yerdə oturmağa hazır olun. Sifariş vermədən də gəzib şəkil çəkdirmək mümkündür. Şarmın mərkəzi sayılan Naama Bey və Soho meydanı turistlərin cəmləşdiyi növbəti yerlərdir. Naama Bey həm çimərliyi, həm otelləri, həm də kafe və restoranları ilə məşhurdur. Soho meydanında isə bunlarla yanaşı müxtəlif əyləncələr, gecə klubları tapa bilərsiniz. İndi isə Şarmda çox məşhur fəaliyyətlər haqqında danışaq. Qırmızı dəniz deyiləncə ağla gələn ilk fəaliyyət əlbəttə ki, scuba divingdir. Turistləri bura cəlb edən ən əsas cəhət məhz Qırmızı dənizin zəngin sualtı aləmidir. Lakin bundan başqa, kvadrosikllə safari turu, rəngli kanyona səyahət, bədəvilərlə birlikdə şam yeməyi, Sinay dağına olan turlara qoşula bilərsiniz. Turları tur şirkətlərinin özündən yaxud saytlardan əldə edə bilərsiniz. Lakin çalışın aldanmamaq üçün əvvəlcədən hər bir detalı dəqiqləşdirəsiniz. Diving yaxud şnorkel etmək üçün gəmi turuna qoşula bilərsiniz. Bu zaman sizin iki seçim imkanınız olacaq. Tiran adası yaxud Ras Muhammed Milli Parkında olan Ağadaya gedən gəmi turunu seçə bilərsiniz. Gəmi turunun qiyməti $20 başlayır
və naharla içki qiymətə daxildir. Diving etmək üçünsə əlavə ödəniş etmək lazımdır. Adətən turlar sizi qaldığınız oteldən özləri götürür. Bizim gəmi turumuz Tiran adasına olacaq. Bundan əlavə gəmi bir neçə ayrı-ayrı yerlərdə də diving edənlər üçün dayanacaq. Tura başlamazdan öncə şnorkel maskası olmayanlar yaxud üzə bilməyənlər üçün ləvazimatların kirayə verildiyi yerə gəlirik. Burada 3-5 dollara maska, xilas edici jilet kirayəyə götürmək mümkündür. Bundan sonra gəmi turu başlayır. Tiran adası Şarm-el-Şeyxdən 6 kilometr məsafədə yerləşir və ada riflərlə zəngindir və diving etmək üçün ideal yerlərdən hesab olunur. Suyun dərinliyi 10-20 metrdir. Adaya gəlib çatdıqdan sonra şnorkel yaxud divingə də, yaxud sadəcə üzə bilərsiniz. Qeyd etdim ki, divingin müddəti 15 dəqiqə çəkir. Xüsusi geyimləri geyinib, fərdi təlimçi ilə bərabər suyun altına enirsiniz. Orada həm də sizin şəkilləriniz və video çəkilir ki, daha sonra bunları əlavə ödənişlə əldə edə bilirsiniz. Divingin qiyməti 10-20 dollardan başlayır. Şəkilləri isə razılığa gəlməklə istənilən qiymətə əldə edə bilərsiniz. Diving qorxusu olanlar üçün şnorkel ideal seçimdir. Maskanı həm əvvəlcədən ala, həm də tur zamanı kirayə götürə bilərsiniz. Həm də şnorkelin daha bir üstün cəhəti odur ki, gəmi turuna qoşulmadan istənilən yerdə maskanızı taxıb, istədiyiniz qədər suyun altına baxa bilirsiniz. Tur 6 saat davam edir və axşam 5-də bitir.
gün də Şarm el-Şeyxdə edilə biləcək fəaliyyətlər və görməli yerlər haqqında danışdıq. Növbəti səfər isə Qahirəyə olacaq. İzləmədə qalın, hələlik.